Kanala abone olmağı ve bildirişler açmağı unutma. Bu oyun çok hassas mövzular içerir, türler demiş, hansılar ki bazı oyunculara toxuna bilər, bazı oyuncular tarafından narahat edici görünə bilər. Hər hansısa bir mental, yəni psixoloji və emosional təsir eləyə bilər. Bu oyun qətiyyən professional, yəni məsləhət və ya yol göstərmək məqsədli hazırlanmayıb. Salam dostlar, Dirigin Təsəbbüm kanalına xoş gəlmişsiniz. Anormal oyunlar, anormal deyil əslində, yəni kifayət qədər ciddi və maraqlı bir oyundur. Sadəcə alışdığınız, yəni görməyə alışdığınız oyunlardan biri deyil. Sea of Solitude. Solitude neydi? Solitude. Pardon. Solitude tənhalıq deməkdir. Tənhalıq dənizi adlı bir oyun oynuyuruq. Mən Trigin Interceptum və Trigin Interceptum kanalı xoş gəlmişsiniz. Yadından çıxdı dedim ya yox. Deməli Sea of Solitude SOS deyək. SOS şəxsi bir layihədir. Tənhalıq haqqındadır. Hansılar ki mənim şəxsi təcrübələrim və real hekayələrim əsasında hazırlanıb. Oyunun müəllifi deyir bunu. Kane səyahəti. Nə haqdadır? İnsan olmaq haqda və bütün bu insan həyatını müşahidə edən çətinliklər haqqındadır. Çətinliklər, yəni müsbət mənfi qalxışlar, düşüşlər haqqındadır. Start veririk oyuna. I'm still trying to piece it together. But I can't. Mən hissələri birləşdirməyə çalışıram, amma bacarmıram. Mən tamamilə paramparçayam və ya cırıq-cırıq olmuşam. Ailəm var, dostlarım var, amma yenə də buradayam. Tənha hiss edirəm özümü, yenə. Mənim ingilis dilim professional deyil bu arada, yəni. Mənimlə nə problem var, nə olub mənə? Mən bundan bezmişəm, çox bezmişəm. Buradan bir yol olmalıdır, çıxış yolu. Dəyişməliyəm bunu. Dəyişmək istəyirəm. Dəyiş məni, amıq. Bu oyunun baş qəhrəmanıdır və bu nədir, hə? Ala qıllı qız. Tüklü qız. Bizim qaz xoşuma gəldi. Hoppa, hə, oyunun əsas ekranında bu qızı görmüşdük, daha doğrusu siz görmədiniz, mən görmüşəm. Mən hardayam, bura niyə belə qaranlıqdır? İşıq. Ola bilər ki, yenə də tək deyiləm. Ola bilər ki, onların köməyə ehtiyacı var, mən yaxın durmalıyam, yaxınlaşmalıyam. Hə, bu asıdı tərpənməkdir, yəni standart idarə. Oyun belə maraqlı bir oyun oxşuyur. Mouse-la idarə olunurmuş. Işıq ara getdi, hə burdadır. Tak, deməli bizim balaca qayığımız var və suyun altında şəhər görürəm. Yəni bu da billboard, ev. Bilinir də. Aha, bu işıq nədir belə? Hey, hər şey yaxşıdır. Hey, sən buradasan yenidən, yenə buradasan. Sən aldan bir zaman aldayım. Bu nə tip boy sualdı, az? Yəni, ala, sağ bir hədiyəm var. Özünə yaxşı bax, nəmin özünü qoru. Və hər yer işıqlandı və mən dediyim düz çıxdı, suyun altındakı şəhər imiş. Hər şey rəngi açıldı, bir dənə bu kit qara qıllı qaldı. Günəşi gördüm, nəhət. Bu daha yaxşıdır. Hazırsan, Key. Demək, baş qəhrəmin adı Key. Bax, nə baş verir? Haa, qız suyu azaltdı. Bax, bax, gördünüz, indi şəhər göründü. Bir daha xatırladım, bu oyun emosional oyundur. Psixoloji vəziyyət əsasında dayanıb. Yəni, özünüz başa düşəsiniz.
Kay inanmır gözlerine. Deyir, ola bilər ki bunu fantaziyalarımdır. Kız deyir, mən bilirəm kim axtarırsan. Nə? Kimin, nə mənada? Demeyeceğim nə mənada. Babşım, bu sənə məxsusdur. Yəni bizlə olacaq. İndi sən onu istifadə edə bilərsən. Davay. At. Q-nut basılı saxlayırıq və belə bir dənə şəng atırıq. Getdi, o bizi gözləyir. Kim? Bu qız çox qəribədir. Amma sən qara qıllı, qırmızı gözlü qızsan. Qayığın üstündə, nə bilim, batmış, suyun altında batmış şəhərdə sən qıza qəribə deyirsən, yəni. Babşım, deyir, key deyir ki, Venesiyanı xatırladır bizə bu. Həqiqətən də Venesiyaya oxşuyur, amma olmamışam təbii ki, sadəcə şəkillərdə görmüşəm. You are so slow, hə, deyir, çox yavaşsan, davam elə. Gəl, gizlən parç oynayaq. Sən yumursan. Mən səni tutacam, tapacam. Qız da deyir, heç vaxt. Tak, bizə oyun deyir ki, Fire Flare. Fire Flare, yəni fişəng yap. Fişəngi niyə atırıq? Gəl, onu tapacaq. Ha, bunun içindən keçmir fişəng. Bunun içindən keçmir fişəng deyir. Onda bu tərəflərdə aradadırsa qız. Tap görüm qızı. Oh, tapdıq. Hə, tapdın məni. Deyir, ədalətli deyil. Sən uça bilirsən, görməz ola bilirsən. Arxa fonda çox cındır səs eşitdi. Qız da qaçdı. Mən elə eləyəcəm ki, qızı tək buraxasan. Məcbur eləyəcəm tək buraxasan qızı. Yox, deyir, qoyma məni burada. Və heç xoşuma gəlmir, nə baş verir. Qızcığaz, hardasan? Üşən ket tap, bir dəfən tapsın, bir də tap. Ucuyor. Key, sən bir poxa dəymirsən. Nə elədi, nə xəbərin yoxdur. Həmişəki kimi. Mən cəhs edirdim deyə. O mənim adımı bilir. Qıza nəsə elədin? O da səni kimi saxtadı, ona görə onu diri-diri yedim. Elə bu, vso? Deyəm, bu nədir belə? Sıbağa da nədir? Gözlər də bizim kimidir, bax ki, verin. Vopşim, oyun haqqında bildiyim nədir? Oyun... Ala, yaxşı. Deyirsən, bir puxa dəymirsən. Dayan, niyə fırlayamıram gəmini, hə? Oyunda az öncə dediyim kimi, emosiyalar və psixologiya var. Yəni, oyun oynadıqca başa düşəcəkdir, oyun nə haqqındadır, süjet xətti falan. Və mən, bilət, ilişdim burada. Ala, yaxşı qutardı mənə, ala, yaxşı. Mənəm, daya hər oyunda bir poxa soxmalıyam özümü. Ala, yeni iliş... Yox, şükür. Ala, əsəb oldu mənə. Tak, hara gedirik? Bu, bildiyimə görə bu şarik bizə yol göstərir, ona görə ora getməliyik. Burada da qayığı saxlayırıq. Mən buraya qədər keçmişdim, Məndə prosto mikrofonda çox təəssüf ki, bir problem yarandı. Yəni, yaxşı ki, dayandırdım, vaxtında baxdım. Buralar çox qaranlıqdır. O, vəhşi çox şeylər danışır. İçinə bəhməz, niyə? Tüm bunlar hamısı yuxudur elə. Babşım, buraya kim keçmişdi, mikrofonda problem vardı, yazılmıbdı. İndi təzədən yazdım. Buraya qədər, burdan sonrası maraqlıdır mənə, nə baş verəcək. Tak, buranı mı göstərir bizə? Hah, buranı göstərir. Allah, zərlər, uçan zərlər. Onlar nədir elə? Deyir, içində nəsə elə bil... Tələyə düşüb. Qız var içində deyir. Ola bilər ki, o... Ola bilər ki, o hələ yaş sağdır.
Mənə yazdı ki, yeni basılı saxla və Allah arasını yığır onu sumkasına. Yaxşı. Bu mənəm. Tak, space bar, yəni uzun düymə, connect birləşdir. Tak, focus. Ha, başa düşdüm. Mouse-la bunu aparmalıyıq onun üstünə də. Məntiqən təbii ki, onun üstünə aparmalıyıq. Ya başqa burada nə var? Sən nə elədin? Mən heç nə eləmədim. Sən ha burax məni. Ay sağ ol, heç nə eləmədin. Sən həmişə heç nə eləmirsən. Ya da olsa heç vaxt eləmirsən heç nə. O, həqiqətdir, mən çalışıram. Çox belə cındır olma. Özümdən bəziyirəm təbii ki. Vobşim, deyir ki, o ışığı məndən uzaq tut. Yox, amıq deyir, mənim yolumdasan daha çox ışıq tapmalıyam. Göstər görüm, daha çox ışıq arda var. Dünyanın götündə. Yaxş. Sağ düymə ilə slide elədik, gedirik ora. Tak, bilirsiniz, bu dəqiqə o nəhəngin danışığından belə başa düşdüm ki, o hansısa bir emosiyadır. Yəqin ki, özünə inanmamaq emosiyasıdır, inamsızlıq. Deyir, adamın özündə bir özgüvən hissi var. Yəqin ki, bu özgüvənin tam tərsidir. Özgüvənin olmaması və ya nə bilim, belə... Mən bilirdim, sən geri qaydasan, dayan. Ala balığa... Ay, balıqdır, o balıq da qıllıdır bu oyunda. Al, şimdi deyir, gəl bizdən üzəy, deyir, yox, sağ ol. Ah, butulka. Mən ümid edirəm ki, bu məktəbi kimsə tapacaq. Bu küçə çox gözəl idi. İndi isə mən onu çox çətinliklə tanıyıram. Maraqlıdır, nə baş verdi burada. Deməli, bu tulkalarda yəqin ki, belə mesajlar ötürürlər bizə. Maraqlıdır. Tak, bu şey haradadır? Aha, başa düşdüm. Qırılıb, özünü ora çırpmağa da ehtiyac yox idi. Qız, salam, buradasan, hey. Buralardasan? Yox, gözəlsə, buralarda deyil qız. Tak, düzmü gedirik? Getdi özünü yenə çırpdı. Lampışka kimi qırılır özdə? Mən hardayam? Tak, hold, yuxarı stilka. Olmuraq heç nə. Haa, shift basılı saxla. Balığa bax, balığa. Tak, mənə elə gəlir ki, mən suyun içinə tullansam və o mənə tutsa, vay halma. Elə? Allah Allah, tez git! Cındır balıq. Tak, shift-i basılı saxla, deyir. Ala, yenə. PV ilə yaman gedər abi. Bu yekəlikdə balıq. Davay, sat. Yedi. Bilirsiniz, qorxulu oyun deyil, amma oyun... Bəlkə gecə oynayıram, bəlkə ona görə belə həyəcanlanıram. Nəysə, gəlin elə eləyək ki, gəl siz heç nə eşitmədiniz, mən də heç nə eləmədim. Qızı axtarırdım, onun əvəzinə isə bu üstündə işıq olan dəmir şarik tapdım. Balıq ardadır. Ona bax, onda da insan sıfatı var, ona bax, yəni, spagadak kimi. Nə də eybəzərdir, nə də iğrəncdə. Necə iğrəncdə. Tak, belə eləyək, o balıq bizə çatmasın. Tak, eyni basılı saxlı təmizdə. Yaxşı.
Doldursun kana gözəlçə, balıq da burada. It's beautiful. Çox gözəldir. Kate heç nə olmamış kim oturur. Vaxşın, bu qızın adı Kate. Bir dəxə yadımızdadırsa. Nəsə da səs eşitdim burada. Allah, yuxarıda butulka görürəm. Mən gedirəm butulka axtarmağa. Bak, yuxarıda fikir verin, butulka var. Bak, gezdiyim görürüm, gedin butulkaya. Oyunun çox belə maraqlı atmosferi var. Niyə yalan deyim? Çox belə qeyri-adi bir şey oxşuyur. Tak. Mən butulkanı harada gördüm? Ha, butulka oradadır. Mən butulkanı nətər gedim götürürüm oradan. Valla mən butulkanı nətər götürürüm gedim. Bəlkə buralardan bir yol var. Siz mənə maraqlı deyil onları oxumaq. Biz oyunun çox dərin süjeti var bu oyunun. Yəni haqqında oxuduğum məlumata görə və istəməzdim ki nə isə bıraxım belə. Yəni oyunun düz dəhəsində bu dəqiqə heç bir şey başa düşmürəm nə baş verir. Sadəcə təxmin edirəm ki emosiyadır, nə bilim nə falan sırf bu oyunun əvvəlindəki yazılan məlumata görə. Quş da var. Ha, bu butulkadır. Hə, yəni sadəcə təxmin edirəm ki, bu emosiyadır falan, amma bilirəm ki, oyun ümumiyyətlə özü emosiya və psixologiya əsasındadır. Yəni haqqındadır. Hər kim bunu tapırsa, kim sənsə ehtiyatlı olsudan, o şey səni çakıl nədə? Vabşin bilmirəm, o balıq sudakı poxtan ehtiyatlı ol. 8-ci mesaj, 39 dənə mesaj var. Quşa bax. Şu. Və quş uçdu. Siz bu gözəlliyə baxın, bir cür cındır qaranlığı şey eləmək lazımdır, aradan qaldırmaq lazımdır. Tak, aydındır. Quşlar da deməli butulka kimi toplamalıyıq və mən burada bir dənə quş görürəm. Ona görə də o quşu şu eləmək istəyirəm. Şu! Uç. Aa, xeyli böyük yeriymiş. Bir dənə ses fikir verin əraziyə. Vabşim, deməli quşları şu eləyirik. Butulkaları yığırıq. Balıqlardan qaçırıq. Siz bu bir gözəlliyə baxın, siz bu qrafiklərə baxın. Biz multik kimi də amma maraqlıdır, yəni qəbul edin. Qız? Allah, o türk seriallarında qızları çağırırlar, qız? Kopyon kimi çağırdım lan. Tak, bura nədir? Ha, burdan hara çıxırıq, buradan çıxırıq. Bütün bu su hardan gəlib? Və insanlara nə baş verib? Burada bir dənə quş var, davay, şu. Vabşim, quşları hamısın belə... Quşların nə mənası var bilmirəm. Və 32 dənə quş var imiş. That's the first ones I met here. There must be another light nearby. Maybe I can make her leave. Aa, vabşim, məcbur eləmək lazımdır ki, o qara şey, o çıspağa qaçsın, geçsin. O çıspağa da qaçıb getməsi üçün nəsə eləməliyik, nəsə eləməliyik, aydındır. Tak. Bu belə. Adətən belə yerlərdə quşlar zad olur, ona görə belə ehtiyatla baxıram. Yaxşı. Hop elədik bura. Buradan da bura çıxaq.
Və bizim bizə bu dəqiqə lazımdır o qara şeyi oradan qovmaq. Quş var ardasa? Var, dedim var da, dedim var. Dedim var, o quşlar elə yerdə durur. Şu. Şu. Aa, deməli tema nədir? Hə, desəz ki, niyə 8 quşdur? Dediyim kimi, bir yerə qədər məndə oyun yazdı, amma səsə çıxmadı, təəssüf ki. Ona görə məndə orada 8-dir. Yəni daha əvvəl 5-6 dənə quş yığmışam dayanıb. Amma biraz qaranlıq idi onda hava. Tak. Hara getməliyik? Aydındır bura. Quş var, quş var. Şu eşidirəm nəsə belə səs. Amma özünü görmürəm. Yaxşı, boş verək quşu falan. Found it. Ah, tapdıq. Belə risk eləmədi. Adam 80 liraq qorxuraq adam. Ah, vəsə qoşu. Ah, nəfs elədi nə? Fokus, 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 dayan. Mouse'u belə-belə aparırıq, belə-belə aparırıq. Aparırıq, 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 aparırıq. Yaxşı da, yaxşı, yaxşı, qırma. Yaxşı olur. Yo, sən! Niyə heç nə eləmədin? Nə haqda danışsan? Mən çox şey eləyirəm. Sən ancaq özün haqqında fikir yaşırsan. Sən məyussan da, yəni biləs məyus edirsən. Bu həqiqət deyil, mən insanlara kömək eləməyə çalışıram. Eləmədiyim şeyi danışma. Tak, nə poxudur? Sən ancaq özün haqqında fikir yaşırsan. Ona görə də həmişə bir poxu yəmişsən. Uyuyur. Allah adama döndü o çıpağa. O vəhşi məni heç tanımır. Mənim qayğım. Qayğımız da gəldi, bax görürsüz. Tak, burdan hələ düşək. Tak, butulka, quş, nəsə var? Yoxdur. Yaxşı, deməli burdan düşsək balıq bizi yeməz. Az qal. Ay bilə, ay bilə, ay bilə, ay bilə, balıq, balıq orada, sən öl balıq orada. Hə. Şükür. Ay, sağ ol. Çox şadam ki, geri qayıtdım. Yaxşı, mən də şadam. Chapter 2, fəsil 2, qarışıq emosiyalar. Gəlin belə eləyə dostlar, bu bölümü mən burada bitirim. Oyun sizin xoşunuza gəldisə, təbii ki, oyunun davamını çəkim. Məncə çox maraqlı oyundur. Siz istəsəz, istəməsəz də bu oyunu axıra qədər bitirəcəm. Sadəcə oyunu sizin üçün çəkəcəm və ya yox. Bunu isə siz həll edirsiniz. Təbii ki, video like atın, şərhlər yazın. Maraqlıdırsa davam edeyim. Ən əsas da özünüzə yaxşı baxın, evdə qalın. Və sağ olun dostlar, növbəti videolarda görüşənə dəyin. Mən Trigin Tseptim. Hələlik.